istəyəcəm bir şey var. Ümrəm Elçinə o şəxsi elçinin çalışacaq mənsəhatı belə bu dəqiqə gəlir bu şəkil mənə. Bəc bu var, bunu, birinci, diyar, adamlar, Buyur, badısı, badısı. Badı da var ha. Carap Həsenov. Çox vacib bir şey deyirəm bunu birinci dəyərli adamlar fərqinə varsınlar. Buyur vacibcə sə göndər. Deməli vacibcə vacibcə adı da var bu da bu da şəxsi adı Elçin onun sizə göstərər nə fikirlərimi deyəcəm. Demək bunun bacısı. Qətən bilmirəm nə işi var, orada yazılıb. Falçılardan. Təkcə falçılara 2 milyon pul ödədim. Qəçəbərilismi? Bizim e, bu Biz... məmur sistemində beləylə nə var? Çoxunda var falçı. Yox, heçən can oğlunu, ənənə məsələsi deyil axı. Əsas məsələ odur ki Bu adam bir e, ölkənin e, çox önəmli bir strukturunun başında duran, indi də prezidentin yanında köməkçi olan adamın bacısı. Təkcə 2 milyon faulçu ödədib. Və nə var illərmiş, orada məhkəmə qərarı var artıq məhkəmə veriblər, məhkəmə işi var filan var. Yəni önəmli deyil. Ən əsası sadəcə odur ki, mən istədim toplumumuz fərqində olsun. Burada insanlar məsəl üçün uşaq pulu uğrunda gör necə idi, dava gedir. Nə bilim şəhidlərin o qədər dərdi, nə bilim e, qazilərin dərdi. Bəzən bir şəhidin yaşını vermək üçün, yaşını vermək üçün icra başçı gəlir, deyir, mən, neyini, mən nə deyirəm? Mən nəhayım, mən deyirəm 80 də nə şəhidim var. Yerdən çıxardacam. Belə deyir ha icra başçı deyir. Buna deməkdir. O Bu, demək ki Bu şəhərlərin təminatı dövlət tərəfindən verilən o qayğı filan hamısı dadın nədir icra başçısının insafına qalır. İcra başçısı deyə ki, istəsə görsə dərməy yoxumdur. Mən hardan alım məsələn? Düzdüm? Belə bir şəraitdə dedim də bax ıı, o evdə milyonlarla milyonlarla çox olardı. O minlərlə doğuşların ac yattığı ya da yarım ac yattığı ya da normal gedə bilmədi bir ölkədə bir məmurun bir bacısı falçıya 2 milyon pul ödür. İndi bu 2 milyon pulu falçıya nəyə üstündə vermək olarmış? Deyirəm mən oxuyub oh, çapdırmamışam da hələ. Sadəcə o faktın özü maraqlıdır. İstədim toplumumuz fərqində olsun ki, biz burada e, nə dadı məsələn şahidin davasına aparırsan ondan sonra qadının davasına aparırsan, nə bilim əlillərin davası var, ondan sonra, eee, veteran davası var, nə bilim qocalar var, kimsəsiz adamlar var, dilənçilər var. Bu qədər ölkənin ağzını alıb, burda metroya düşənə qədər az 30 dilənçi kəsər adamı qabağım. Hə. Və belə bir şəraitdə bir məmurun bacısı falçıya 2 milyon verib. 2 milyon nəyə verilib? 2 milyon pul bilsinə deməkdir hazır sadəcə falçıya. Amma nəyin uğrunda verirəm onu bilmirəm də. İndi orada məhkəmə üçün var. Onu bu gün də dön sadəcə o qadının şəklini bildə yəni bu bizim düşüncəmiz də ölə ha. Var artıq bunun haqqında o falçıların adı da var. Və o falçıların orada eee məhkəmədə çıxarılan hökmün e, prokuror iş istiyi birinə 15 il, birinə bilmə 16 il bax belə bir qadın da bir kişi. Amma bir daha diqqət ona yönəltməsi rəb. Falçı da bunlar nə istəyirlərmi ki? 2 milyon pul verəsən. Başa düşdü məlli manat verərsən, 100 manat verərsən. Nə biləm, uşaq olmur, ıı, nə biləm, yerə gedə bilmir, ya nə biləm, sevgilisi bunatı. İndi verər 1000 manat, 2000 manat, a, 5000 manat verər. Ay 2 milyon pul falçıya verdi. Bax. Və biz burada oturub millətin dərdini danışırıq. Siz buların dərdinə baxın. Ona görə mən hesab eləmirəm ki, burada Bəy, orada da döyül adamlardan biri yəni sərdar Əlbəy, sən özün deyirsən ki, danışmağın bir xeyri yoxdur. Özün də hamıdan çox danışırsan. Əslində düz deyirsən. Amma indi mənim üçün budur danışmaq. Mən biraz biz onu dedik o vaxtı, o kontekstdə demirəm ki, ümmətcə qapansın hər şeydə, heç danışmasın. Danışmasan bu daha pis olar. Amma məsələ də onda deyil. Bir daha deyirəm, sənin ölkəndə bir məmurun bacısı falçıya 2 milyon verirsə, O zaman bu biraz bu belə bu qazıların zadın məsələsi çox hırda göstərir. Yəni bulara nə problem olurdu ki, falçıya 2 milyon veriblər. Sizdən gəldi Saidar bəy, mənə o yazı da gəldi, şəkil də gəldi. Şəkilini verin, yazını separatda vaxt edib oxuyaram. Ha, bir dəqiqə mən indi onu göstərərəm. Bir dəyə görəm. Və də mən də baxın, indi helikopterlə bağlı İndi Üzeyir Cəfərov o dəfə efirdə burada mən demişdim. Deyirdi ki, mən dəyin olmasa gəlib üzüm, üzümə tüpürərsiz. İndi biraz ayrı söhbətlər çıxıb bura bura. İndi düşüb efir efir e, o dediklərini gəl təksib eləyir, gəl Adam çalışır ki, mən ona görə dedim ki, bu məsələ onda deyil. Üzeyir e, danışsın, Serdar Əli Bəli danışsın. Nə bilim, e, kim danışsın? Bax, bütün efirlər, jurnalistlər hamısı bir yer olsun. Devletin dövlətin de, görevli kurumlarının, devlet kurumlarının, hükümet organlarının, hükümetin müvafiq hizmetlerinin verdiği e, informasyonlara bu halkın inamı yoktu. Tüm problemler oradan çıkıyor. Sardar Ali Beyli özünü burada divara çıksın, ona hiç ne olmaz. Yani topluma dönmeyete, hükümetin sözü, devletin sözü ortaya geldiğinden hamı susacak, hamı çiriyecek, kimileri dediğine peşman olacak, kimləri çıxıb bilirüsiyəcək, kimləri də sadəcə bir daha bax belə məsellərə başını və ya burnunu üzüyə ifadə mə düşməyəcək. Amma hər nə qədər ki dövlətin və hökumətin bəlliqlik qurumlarının tam etimadı itib, tamam cəmiyyətin inamı və etibarı yoxdur bunların dediyinə. O zaman şairlər başa düşüb gedir, alıb gedəcək. Zeyd Cəfərov da həftədə 40 dəfə evə çıxıb, 40 dəfə bir-birini təkzip edən o açıqlamalardan özünün fahlı olduğunu sübut çalışacak. E, şimdi bu Üzeyir, Üzeyir Cahirov. Hamıya deyirler ki helikopterden danışmayın. Elave biz, bizimkinden farklı parmak versen cinayetçili filan. Bu Üzeyir Cahirov niye her gün danışır? O kadar bu adlara bakarsam böyle e, giden gedan prosese Və adam istər istəməz düşünməli olursan ki, doğrundan da hmm, ölkə hardan hara gəlib və bundan sonra olacaqlar bizə nələri vəd edir. Çox dəhşətli və belə çox da biabr dişli şeylər var. İndi o başlıq var, e, Azərbaycan da nazir olmaq asan Azərbaycan dilini bilmək çətindir imiş. Səhədar bəy, üzr istəyirəm, biz təbii ki, mövzuyə keçəcəyik o başlıqla bağlı amma sizin bayaq dediyiniz e, o fikirləki var idi, şəkilində məndədir. O yarımçıq qalmasın. Yəni tamaşaçılar üçün də aydın olsun e, deyənə mənisa da olsa bunu mətni də oxuyum, şəkli də göstərək ki, sənin fikrin tamamlanmış olsun. Olsun. Ha, demək məsələ nədir? Bir müddətdir ki, əmlak məsələləri Dövlət Komitəsina uzun illər rəhbərlik etmiş Prezident administrasiyasından Dövlət nəzarəti məsələləri şöbəsinin müdiri Kərim Həsənovun bacısı Rəna Ağazayevaya qarşı dərəcəsizlik hadisəsi. Qəmiyyət onda bilsin, təkrar bir də deyim. Həmin bu Kərim Həsənov bu günləri prezidentin köməkçisidir. İlham Əliyevin köməkçisidir. Dur da o. Bəli, Prezidentin köməkçisidir Kərim Həsənov. Demək Kərim Həsənovun bacısı Rəna Ağazayevaya qarşı dərəcəsizlik hadisəsi gündəmdən düşmür. Şəran Həsanovun bacısı Rəna Ağazəyvanı aldadaraq 2 milyon manata yaxın pul alan falçı Şəfəq İsmeyvanın fotolarını təqdim edir. Qeyd edək ki, bu hadisə bu hadisə üzrə məhkəmə prosesi başa çatıb və ötən həftə dələduzluq əməli əməlində ittiham olunan 2 nəfərin işi üzrə məhkəmə istintaqa başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində prokuror çıxış edib Ceyhun Zeynalovun 13 Şəfəq İsmeyovanın 10 il 6 ay azadlıqdan məhrum edilməsini istəyib. Çıxışda evdustaqlığında olan İsmeyovanın məhkəmə zalında həbs edilməli olduğu deyilib. Belə ki, adları çəkilən şəxslərə Cinayət Məcəlləsinin 178.4, yəni dələduzluq maddəsindən bir dəqiqə üzr istəyirəm, mən o ikinci mətni də oxuyum. Çünki əvvəldən hazır etməmişdim bunu. Elə Vəlişdə Sərdar bəy göndərdi mənə. Demək, ardınca nə yazır? Belə ki, adlandı şəkilən şəxslərə Cinayət Məcəlləsinin 178.4 tələduzluq xüsusi ilə küllü miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə ittiham irəli sürülmüşdü. İttihamda Şəfəq İsmeyovanın Instagramda səhifə açaraq özünü Maya adlı falçı kimi təqdim etdiyi yazılıb qadını Ağarzayevə onun xidmətinə ehtiyac duyub. Kərim Həsənovun bacısının əri Sənan Ağarzayev zədə çəkmiş kimi tanınıb. Onun sözlərinə görə 2 il ərzində Şəfqət İsmeyovaya 1 milyon 998 min manat ödəyiblər. Ziyanın yalnız 293 min manatı geri qaytarılıb. Sənan Ağarzayev təqsirləndirilənlərin uzun müddət həbs həyatı yaşamaqdansa ziyanın ödənilməsini istədiyini deyib. Şəfəq İsmeyeva əvvəlki ifadələrində Rəhimə Ağarzayevdan 1 milyon 400 min manat aldığını bildirmişdi. Amma təqsirləndirilən şəxs son məhkəmə iclasında məbləği dəqiq xatırlamadığını qeyd edib. Ola bilər ki, dedikləri qədərdir. Şəfəq İsmeyeva ilkin izahatında Rəna Ağarzayevanı təkbaşına aldatdığını demişdi. Bəli, məlumatlar bu qədərdir Səidər bəy. Mən indi şəkli də göstərəm. Şəkli də budur. Bu etmə belə anladım ki, o radan e, falçının şəkildir. Eləmi yoxsa bu bacısıdır onun? İndi özləri bilər, o bizlik deyil amma. Mən elə bildim bacısının şəkli də amma falçandır, falçının şəklidir. Hə, onun üçün indi siz bir şeyə baxın. Görün Ağır Cinayətlər Məhkəməsi İndi neçə aylardır bu istintaq gedir, araşdırır. Hə? 3 milyon manatmalı 1 milyon 980 olub, nə olub? Bəli. Kətərdə baş verən bu qədər ifirləri dağdan ölkəni zəlzələ vəziyyətinə, tsunami vəziyyətinə salıb, altın üstünə gətirən tərtil məsələsində bir hakim, bir məhkəmə, bir ağad, bir güngül cinayət bu heç kimə qaldırb. Amma xanım Kərim Məhəmmədov bacısıdır ya. Ona görə Lazım gəlsə ali məhkəmədə, lazım gəlsə konstitusiya məhkəməsi də qoşulacaq. Təki Kərim Məsarov bacısının iddiası. Amma heç kim soruşmur ki, bu Kərim ağa e, nədir? Həsənov bacısı 2 milyon pulu hardan alıb? Kətcə pulca verməyə. Adam məhkəmədə ifadə verir ki, bir neçə il nə qədər müddətində bunu aldadıb 1 milyon puluna. 1 milyon pul bu adamda hardandı? Yaxşı, Kərim Həsenov başa düşür. Azərbaycanın bütün əmlakı bunun əlində idi. Balıqdan barmaq yalayır. Her satılan emlaktan bir manat götürüm. Bu da olup onun bir milyar manatı. Olsun kabul ettim. Ben bazısı Kerem mesela o bazısı rapor verip ki iki milyon da verip ki da da ver. Falçıya ver. Haradan da bu üç milyon bular da. İlçin onu sorduklarından. Ha? Şimdi ben de durup diyorum ki ben benim ma üç milyar borcu var. Onu tuttum. Mahkemeye koyacaklar. Ha? Ya da o tazak koyduklarının hazır kızı. O də lafaçı yoxdur. Ordan vallam, belə baxsan qaraçı yoxdur necə. Belə bir şey. Yəni, yəni ya, baxın, bir daha deyirəm. Bu boyda tərəfer hadisələrinə bir ağır, bir yüngül məhkəmə yaxın dymmir. Nə hakim, nə prokuror. Prezidenti qaçaq burla. Kim pisimlətin qaçaq kaçır kim qaçırlar. Amma Kərim Həsənov başın işinə məhkəmədə baxılır. Heç kimə soruşmur ki, "A bax hanım, bu 2 milyonu hələ bir mənbəydən aldın alıbsan sən?" Bu ölkədə Halal hübbət oturub durub da halal hübbət. 2 milyon pulun ömür boyu alınmaz. Bir adamda alınmaz. Bir adam daha, tək bir adamın Azərbaycan da halallıq, halallıq üzərindən 2 milyon qazanacağı mümkün deyil Azərbaycan şərtlərində. O da Kərim Əzəmov vacısı ya. Onda da məhkəmələr qurulacaq, aylarla işdə gedəcək, gələcəylər. Nə biləm, Allah belələri Rəşidəndə də deyib, bunu qoyublar. Amma 2 milyon hardan alıbsan? O bir dəftər var deyəndə jurnalist də, belə jurnalist ha. Hatta o teknik abancı da dolanda iddiası, iddiası var idi orada. Ki bunun da o vaxtın pulundan bilmirəm, təxmin edəcəm. 700 milyon idi, 1 milyona yakın pul. Ya bunu başta o da pul batırı bitirim. Öldürüldü onlar, axırı çıxdım, yazdım. dayım diyorum, ha kişi. Bu indi bu, hardan bu, onda da təzə deputat seçilmişdi, bir ilgi vardı, yok idi. Bunu, bu bir, milyon milyon da biri onu soruşun, hala görür. Ondan sonra yavaş yavaş sendidir. Ve o vakti da Gecen bir aleminde bir de baktım bir, bir nefer mene gelip gel biz ölmüşüz bizi yerden götürür ne olur. Bes falan kesi böyle yazıpsan o falan kesi falan kesi de, falan dedim ben gidin işinizle meşgul olur sizin işiniz Onda yazı yazmıştım ki Aynur'dan bilmem kime kimden kime İlgar'dan da İlham Aliyev'e şahsen İlham Aliyev'e. Yapıl kimindi çorba babayla çıkın ortaya onu demektir. Şimdi bu bu, bu hiç kimse olur mu ki dayan Kim bile bunlardan alırsanız, sen falça vermeye. Falçadan bunlar ne istiyorlarmış. Kerem o prezident kaymak istiller mi? 2 milyon neye vermiyorlar? Ne tesadüf edersin mi? 2 milyon pula kişi. Falçıya kimi diyorum da kadının uşağı olmaz. Ular Allah'ın işidir. Falsiye gidersen 100 manat, 200 manatla 5 manat verersen karantiyana. O da sen karantiye verir ha. Ay ne bileyim adam eret gitmez, sevgili satar. Ne kadar olur da hayatı bu. bu. 300 manat, 5 manat sevgilimi kaytar ne bileyim. Ondan sonra Ermiye ve ona bir bak. Olar bu bu kinolarda da var her hayatta da var bir şey. Ama 2 milyon pul neye verilip falcıya? 2 milyona kişi. Bunlar ne istillermiş falcıdan? Belki Kerem Esen'e o prezident kaymak istillermiş. Olur mu? Ayrı 2 milyon pul verecek neden ve sebep olabilmez. Adamın evinde top parmağından beri züydüm. 500 manat, 300 manat, bir, bir iki 2000 kıymet. Kıymetinde üzüyor oranı evinden. Ay kimi? Bu brilliant düzüyü. Ay kimi brilliant düzdən 5000, 2 milyon verməzlər axı. Ayrıca bunun nə işi olur baxın. Bu mənim ben, üçün ən maraqlıdır. E, o məhkəmənin qərarından da elə görünmür. Bunlar 2 milyon pulu falçıya nəyə veriblər? Bunun tək bir adı var. Çərəmsən o prezident qayma. Ayrı ayrı heç nə üçün milyon verilməz axı. Nənin məskuldudur bu adamın? Bir daha deməyə Tartar mesela orada, kazılar mesela orada, çayıtlar mesela orada, kaynır ya. Ölçe kaynır kaynır kaynır. Ama bir memurun adısı 2 milyon pul verir. Hiç de soruşmuş 2 milyon harcın hafızdan. Evazında oğrudan oğraya halaldı deyirler ha. Ant olsun Allah'a ben hakim olsam o kıza derdim öz ismi evdi, şamsi evdi nedir bilmiyorum. Onun derdi bir halal olsun, git ye. Yaxşıydı bana. Ben hakim olsam böyle Apo ha, mən hakim deyirəm bu ölkədə. Mən bölcədə hakim deyiləm. Mən hakim olsam məni güllələyərdilər. Yani, Və də anda bilm vallah. Yəni belə o qədər belə şoka düşdüm ki, dedim bunu deyib yaxşı başa düşdüm. Hər şeyi başa düşürəm. Adam indi insandır. İman deyil, bir yerə, cuman yüz yerə belədimi? Adam falçıya da gedər, bir şey də xahiş eləyər. Deyəndə müxtəlif səbəblər var, nədənlər var. Yadındadır Mersin, Şamkirdə bir də peyd olmuşdu qızları çawancaq qızları gətirib yanına qoydu lacı bunun da dolmur uşaq olmur buna uşaq elə o da deyirdi bir həftə mənim yənimdə qalmaz tək qalmalı yadındadırm sonra onu cəza də qoydular orada bir çawan qız çıxdı dedi ki təmirdim, dedi ki tamırdın qızın yaşındayam dedi vallah taman tan elildi indi bunlar tamlardır əhələ onun da məhkəməyə çıxıblar he 2 milyon pulu nəyə veriblər bular qafalcı 2 milyon pulu nəyə verirlər nəyə axı nə nə olur bax Acho que